Belarusya'dan, Ukrayna'dan, Rusya'dan hazırda bu savaş sebebiyle Azerbaycan'a gelmiş həkimlər, hansılar ki onlar bu ölkələrdə savaştan əvvəl ya tələbə idilər, təhsilini bitiriblər, yəni həkim təhsillərini bitiriblər və yaxud da orada həkimləri idilər, çalışırdılar və artıq Azərbaycana gəliblər, Azərbaycan vətəndaşlarıdır, Azərbaycanlı həkimlər idi bu ölkələrdə. Azərbaycan hökuməti onları qəbul etmir. Azərbaycan hökuməti onları işlə təmin etmir. İşlə təmin etmək bir tərəfə qalsın, Azərbaycan hökuməti onların həkimliyini təsdiqləmir. Bu barədə ciddi artıq oradan gələn həkimlər siqnal çalırlar, bildirirlər ki, biz Rusiyada, Ukraynada, Belarusiyada təhsil almış, ixtisaslaşmış həkimlərik. Öz vətənimizə xidmət etmək üçün qayıtmışıq, lakin ixtisasımız üzrə aldığımız diplomun təsdiqlənməsi öz həllini tapmır. Hansı səbəbə görə, hansı faktlara əsasən bizi belə cəzalandırırlar? Səhiyyə Nazirliyinin qəbuluna çox təəssüf ki, düşə bilmirik və suallarımızı cavablandıracaq bir şəxs belə yoxdur. Teymur Musayevlə də əlaqə saxlamağa çalışmışıq, lakin bu cəhdimiz də cavabsız qalıb. Dəfələrlə bir neçə qurumlara müraciət etmişik. Bir dəfə belə olsun, bu məsələ ilə bağlı bizləri bir səlahiyyətli şəxslə görüşdürməyiblər. Ölkəmizdə, regionumuzda yetəri qədər həkim çatışmazlığı olduğu halda bizlə maraqlanan, diplomlarımızı təsdiqləyən, bizi həkim kimi qəbul edən bir qurum yoxdur. Və ölkə prezidenti İlham Əliyevə, vitse prezident Mehriban Əliyevaya, eyni zamanda nazirliyə və sairlərinə müraciət edirlər. Ölkə yersiz qalıb, vətəndaşlarına baxmırlar. Bundan əvvəl biz videolarını paylaşdıq, utanc verici idi. Azərbaycanlılar hansılar ki savaştan qaçıblar Ukraynadan, Rusiyadan pis şəraitdən gəlirlər Azərbaycana. Azərbaycan İlham Əliyev bayrağı onları qəbul etmir. Dağıstanda qarın içərisində meşələrdə yatırlar. Qadın uşaq demirlər. Heç birini buraxmırlar Azərbaycana. Belə ölkə ola, belə durar yersiz millət ola. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.